Çəkinin azaldılması adətən uzun müddət davam edən qeyri-xətti bir prosesdir. Əvvəlcə çəkinin asanlıqla enməsinə baxmayaraq, sonradan plato adlanan elə bir an gəlib çata bilər ki, bu zaman makronutrientlərin balanslaşdırılmasına, yetərincə fiziki aktivliyin olmasına baxmayaraq, tərəzinin göstəriciləri dəyişmir və tanitanın göstəriciləri əvvəlki kimi daha sevindirici olmur. Bu zaman pilərin yandırılması və metabolizmin simulyasiyası kimi çox önəmli proseslərin iştirakında rol oynayan mikronutrientlər, minerallar, vitaminlər və fitonutrientlər çatışmaya bilər. Termokomplitin tərkibinə daxil olan ingredientlər metabolizmi sürətləndirərək orqanizmin tonusunu yüksəldir və pi əmələ gəlmə prosesinin sürətini aşağı salır. Termokomplit yaşıl çaydan və tərkibində B vitamini, sink, bal, marqans olan matedən ibarət unikal kofein kompleksidir. Yaşıl çay və mate çəkinin aşağı salınmasına kömək edir, kofein metabolizmin sürətlənməsinə və orqanizmin tonusunun artırılmasına kömək edir, darçın isə şəkərin mənimsənilməsinə kömək edərək qanda glukozanın səviyyəsini aşağı salır. Termokomplitin tərkibinə bununla yanaşı sinergetiklər, yəni onun effektini artıran kərəviz, cəfəri, şüyüd, biyan, yonca və kakao fitonutrientləri də daxildir. Termokompleti çəkinin azaldılması və optimallaşdırılması proqramının bir hissəsi olaraq istifadə edin.